Salam hörmətli izləyicilər. Biləcəri 41 marşrutun yolunda Azadlıq metrosuna yaxın bir məsafədə. Yol Astanovkaya yaxın belə bir 3 otaqdan ibarət evimiz çıxıb satışa. Bu evin mətbəxi, yataq otağı, ev kürsülüdür, yerdən hündür, 3 otaqdan ibarətdir. Şəxsi bir tikilidir, sanitar qovşağı. Evin ilkin qiyməti 80 min nəzərdə tutulub, qiymətdə razılaşmaq olar. Çıraq kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Başqa hər bir qiymətli evlərimiz var. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Göründüyü kimi elə bir yataq otaqları, kondisioneri. Burada isə çıxaq həyət yanı sahəsinə. Elə bir balkonla, balkonu, kombi sistemi. Yerdən hündür kürsülü, həyət yanı sahəsinə baxaq. Belə geniş, normal həyət yanı sahəsi var. Evin yan tərəfləri açıqdır. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin, istənilən vaxt əlaqə saxlayın. Əgər sizlərin də hər hansı bir satış əmlakınız varsa bizə müraciət edə bilərsiniz. Sağ olun, bu qədər.